Amerika Birleşmiş Devletleri Ukrayna'ya əlavə 400 milyon dollarlıq hərbi yardım paketi ayırıb. Pentagondan yayılan məlumata görə Ukrayna'ya göndəriləcək silahlar arasında minədək idarə olunan mərmi və 4 ədəd HIMARS reaktiv raket sistemləri də daxildir. Qeyd olunub ki, sözü gedən mərmilər Ukrayna ordusuna hədəfi yüksək dəqiqliklə vurmağa imkan verəcək ki, bununla da digər döyüş sursatlarına qənaət etmə mümkün olacaq. Ukrayna'ya göndəriləcək silahların adı açıqlanmasa da, yerli medianın məlumatına görə söhbət GPS ilə yönləndirilən 155 çaplı Excalibur mərmilərindən gedir. Ukrayna prezidenti Volodymyr Zelenski hərbi yardımların növbəti partiyası üçün Amerika Birləşmiş Ştatları rəhbərliyinə təşəkkür edib. Digər tərəfdən mülki vətəndaşlar arasında müharibə qurbanlarının sayı artmaqdadır. Rusiya qoşunlarının Donetsk vilayətindəki endirdiyi artilleri zərbəsi əhalinin sıx yaşadığı ərazidə dağıntı və tələfata səbəb olub. Druşkovka şəhərində supermarketə düşən raket azı 5 nəfərin həyatına son qoyub. Daha 7 nəfərin də yaralandığı bildirilir. Ukrayna rəsmiləri hücumların qarşısını almaq üçün daha çox NATO silahına ehtiyac olduğunu deyir. Son olaraq, Böyük Britaniyanın tədarük etdiyi zirehli transportörlar cəbhə bölgəsinə cəlb olunub. Britaniyadan söz düşmüşkən, Ukraynadan bu ölkəyə göndərilən könüllülər artıq təlimlərə başlayıb. 4 müxtəlif poligonda keçirilən təlimlərdə müharibə təcrübəsi olmayan könüllülər döyüşə hazır vəziyyətə gətiriləcək. Təlimlərdə ümumilikdə 10 minə dək könüllünün iştirakı planlaşdırılır. Xəzər Əbdüləliyev, Rauf Məmmədov, ASTV Xəbər.